Salam əziz abituriyentlər, DİM 2023 test toplusundan, natural ədədlər mövzusundan ikinci bölmənin izahına baxırıq. İzaha keçməmişdən qabaq onu da qeyd edim ki, bizim əyani və onlayn dərslərimiz davam edir. Dərslərə qoşulmaq üçün aşağıda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Videolarımızı davamlı izləmək üçün kanala abunə ola bilərsiniz. Baxırıq deməli, natural ədədlərin toplanması, çıxılması, vurulması və bölünməsi. Birinci sual. 38 vur 57, üstə gəl 42 vur 57, çıx 38 vur 37, çıx 42 vur 37. Deməli, bu hesablamanın səmərəli üsulundan həll edəcək. Əvvəl nə edirəm? Bu iki toplanandan hər birindən 57-ni mötərizə xaricinə çıxarırım. Burada qalır 38, burada qalır 42. Bu iki toplananın hər birindən 37-ni mötərizə xaricinə çıxarıram. Burada qalır 38. İndi mötərizə xaricinə nə çıxarmışam? Mənfini. Mötərizə xaricinə mənfini çıxaranda mötərizədəkilər əks işarə ilə qalır. Bunlar hər ikisi mənfidirsə, mötərizənin içərisində hər ikisi müsbət qalacaq. 37 çıxanda burada 38, üstə gəl. Burada da qalır 42. Mötərizələrin içini hesablayaq. 38 üstə gəl 42 nə eləyir? 57 vurulsun. 80. 37 vurulsun. Mötərizənin içini hesablayaq. 37 üstə gəl 42 nə eləyir? 80. Və bunların da hər ikisindən yenidən 80-i ortaq vuruq kimi mötərizə xaricinə çıxarıram. 80-i mötərizə xaricinə çıxardığında yerdə qalır 57 çıx 37. Yəni belə deyim, mötərizə xaricinə nəyi çıxardıqsa onun yerində 1 qalır. Burada da 1 qalır, burada da 1. Qalır 80 vurulsun 20. O da eləyir 1600. Doğru cavabımız nə oldu birincidə? B variantı. İkinci birinci ilə eyni qaydada həll olunacaq. Üçüncü suala baxaq. Üçüncü sualda yazıb ki, bölünəni 4 dəfə azaltdıqda, bölünəni 4 dəfə azaltdıqda, böləni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın. Deməli, bu tip misallarda bildirir. Bir bölünən, bölən, qismət yazırıq. Yəni, bir bölmə əməli yazırıq. Buradan soruşulanı tapırıq. Nəyi soruşmuşdu bizdən? Böləni necə dəyişmək lazımdır ki? Buradan böləni tapaq. Bölən hansıdır? B. Böləni tapmaq üçün bölünəni qismətə bölmək lazımdır. A böl C. Deməli, nə edirik? Soruşulanı tapırıq. Sonra onun dediklərini eləyirik. Yazıb ki, bölünəni 4 dəfə azaltdıqda, yəni A-nı 4 dəfə azaltdıqda, böləni necə dəyişək ki? Bölən qalır olduğu kimi. Qismət 3 dəfə artsın. C-ni də 3 dəfə artırmaq nə deməkdir? 3-ə vurmaq. Və buradan yenidən B-ni tapırıq, yəni böləni tapırıq. B-ni tapmaq üçün yenə bölünəni bölürük nəyə? Qismətə. Yəni A böl 4-ü bölürəm nəyə? 3C-yə. A böl 4-ü 3C-yə böləndə A böl 4-ü vururam 3C-nin tərsinə, yəni 3C-də 1-ə. Oldu A bölünsün 12C. Elədir. Deməli, birinci halda B nəyə bərabər idi? A böl C-yə. Bunun dediklərini eləyəndən sonra B oldu. A böl 12C. Nəticədə nə baş verdi? 12 dəfə azaldı. 12 surətə düşsəydi 12 dəfə artardı. 12 məxricə düşübsə 12 dəfə azalır. Doğru cavab nə olur? 12 dəfə azalır. 3-də doğru cavab A variantı. 4 nömrəli suala baxaq. Deməli, 4 nömrəli sualda verib bizə 100 çıx 99. 98 çıx 97, 96 çıx 95 və nəhayət 2 çıx 1. Bu hesablamanı aparmaq lazımdır. Biz toplamada qruplaşdırma xasiyyəsini bilirik. Belə bir qruplaşdırma aparaq. 100 ilə 99-u 1, 98 ilə 97-ni 1, 96 ilə 95 1, 2 ilə 1-i qruplaşdırır. 100-dən 99 çıxanda 1, 98-dən 97 çıxanda 1, 96-dan 95 çıxanda 1 və nəhayət 2-dən 1 çıxanda 1. Burada neçə dənə 1 alındı? Burada cəmi neçə dənə ədəd var idi? 100-dən ədəd var idi. 2-2 qruplaşdırdıq, hər birinin cavabı oldu 1. 2-2 qruplaşdırmışıqsa burada 50 dənə qrup alınıb. Yəni 100 böl 2, 50 qrup. Yəni 50 dənə burada 1 alınıb. 50 dənə 1-i də toplayırıq, olur nə? 50. 4-də doğru cavab oldu. B variantı. 5 nömrəli suala baxaq.
Böləni 8 dəfə artırdıqda, bax bayaqca sualdandır, böləni 8 dəfə artırdıqda bölünəni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın? Bir də oxuyuram, böləni 8 dəfə artırdıqda bölünəni necə dəyişmək lazımdır ki, qismət də 3 dəfə artsın? Deməli, böləni də 8 dəfə artır, qismət də 3 dəfə artır. Yenə bir dənə bölmə yazırıq, A bölü B bərabər C. Buradan bunun soruşduğunu tapırıq. Nəyi soruşur bizdən? Bölünəni necə dəyişək ki? Bölünəni tapaq. Bölünən nədir? A. Bölünən, bölən, qismət. Bölünəni tapaq. A-nı tapmaq üçün B-ni vururuq C. Bunu saxlayırıq yadda. Sonra bunun dediklərini eləyirik. Böləni 8 dəfə artırıram, olur 8 B. Qismət 3 dəfə artırıram, olur nə? 3 C. Buradan yenidən bölünəni tapıram. Yəni onun soruşduğunu tapıram. Bölünəni tapmaq üçün böləni qismətə vururuq. 8 B-ni vururuq 3 C. Olur 24 BC. Deməli, əvvəl bölünən BC idi. İndi oldu 24 BC. Nəticədə nə oldu? 24 dəfə artdı. 24 dəfə artırmaq doğru cavab A variantı. 6 nömrəli suala baxaq. Toğrulla Arifin 5 ildən sonra yaşları cəmi 29 olacaq. Onların indiki yaşları cəmi neçədir? Baxın bura, 5 ildən sonra 2 nəfərin yaşları cəmi nə qədər artır? 5 ildən sonra 2 nəfərin yaşları cəmi 10 vahid artır. Çünki hər biri 5 yaş böyüyür və cəm 10 vahid artır. Elə bir şey toplananların, 2 toplananın hər birin 5 vahid artırırıq. Cəm 10 vahid artır. Deməli, 5 ildən sonra bunların yaşlarının cəmi 10 vahid artacaq. 5 ildən sonra bunların yaşları cəmi 29 olubsa, indiki yaşları cəmi deyəndə 29-dan 10 çıxacaq. Olacaq nə? 19. 7 də eyni qaydada həll olunacaq. 8 nömrəli suala baxaq. 8 nömrəli suala baxırıq. Fərq azalandan 147 vahid kiçikdir. Çıxılanı tapın. A çıx B bərabər C. Bu azalan, çıxılan fərq. Yazıb ki, fərq azalandan 147 vahid kiçikdir. Deməli, mən fərqin əvəzinə nə yazıram? Azalandan 147 vahid kiçikdir. Yəni, A çıx 147. Bax, azalan, çıxılan fərq. Fərq azalandan 147 vahid kiçikdir. Fərqin yerinə A çıx 147 yazdım. Və buradan bizdən çıxılanı soruşur, tap. Buradan B-ni tapaq. Çıxılanı tapaq deyir, azalandan fərqi çıxmaq lazımdır. Yəni, A-dan çıxıram nəyi? A çıxılsın 147-ni. Olur, B bərabərdir. Minus nə olur? Mötərcədə hər ikisinin əksinə dəyişir. Çıxa, üstə gəl 147. Bunlar da gedir, qalır nə? 147. Sonra 9 nömrəli suala baxaq. Rəqəmləri müxtəlif olan 4 rəqəmli ədədlərdən ən böyüyü ilə ən kiçiyinin fərqini tapın. Rəqəmləri müxtəlif olan 4 rəqəmlərdən ən böyüyü ilə ən kiçiyinin fərqini tapın. Deməli, ən böyük ədəd olacaq rəqəmləri müxtəlif olan 4 rəqəmli ədəd. Ən böyük deyəndə rəqəmləri böyükdən kiçiyə düzmək lazımdır. 9, 8, 7, 6. Ən kiçik deyəndə rəqəmləri kiçikdən böyüyə düzmək lazımdır. Ən kiçik rəqəm hansıdır? 0. Amma biz qarşıya 0 yaza bilmirik. Onda 3 rəqəmli olar. Ona görə məcburuq 1-i yazırıq, sonra 0-ı, sonra kiçikdən böyüyə davam edirik. Ən böyüyünü, ən kiçiyini yazdıq. Bunların fərqini istəyir. 9876-dan çıxıram, 1023-ü. 3, 5, 8, 8. 8853. Doğru cavab 9-da A variantı. 10 nömrəli suala baxaq. Deməli, 10 nömrəli sualda 1, 3, 5, bu qaydada tək ədədlər gedir 19-a qədər. A olarsa, 2221 üstə gəl 2223 üstə gəl 2225, nəhayət 2239. Bu cəmi tapın. Deməli, mən nə edirəm? 2221-in əvəzinə 2220 üstə gəl 1 yazıram. Məqsədim bax bunlara uyğunlaşdırmaqdır. 2223-ün əvəzinə 2220 üstə gəl 3 yazıram. 2225-in əvəzinə 2220 üstə gəl 5 yazıram və nəhayət 2220 üstə gəl 19 yazıram 2039-un əvəzinə. Belə yazandan sonra burada gördüyümüz bu 1
3, 5, nəhayət 19. Bunların əvəzində nə yaza bilərəm? 1, 3, 5, 19. A. Bunların əvəzində A yazıram. Sonra baxaq görək burada neçə dənə 2220 alındı. 1-ə uyğun bir dənə, 3-ə uyğun bir dənə, 5-ə uyğun bir dənə, 7-yə uyğun bir dənə, 9-a uyğun bir dənə. Bu qaydada neçə dənə 2220 aldı. Bunları düzdür. İndi ədəd kiçiydi, sahib də tapa bilərik. Amma mən ümumi qaydasını deyim ki, birdən burada 19 olmaz, nə 109 olar və s. Və bunların sayını tapmaq üçün 1, 3, 5, 7, 9, 19 qədər. Sonuncudan, yəni 19-dan çıxırıq birincini. Bölürük artıma. 1, 3, 5, 7 neçə artır? 2, 2. Sonra da üstünə həmişə 1 gəlirik. Bundan biz tapacaq ki, burada neçə dənə ədəd var? 1, 3, 5, 7, 19-dan saysaq neçə dənə ədəd olar? 19-dan bilsin 18, 18-i 2-yə bölən 9, təbii 10. Deməli, burada 10 dənə 2220 var. Çünki ərəsinin yanında bir dənə idi. Bu da, bunu gəlin buradan ayıraq, bu qaydadır. 2220-ni 10-a vuranda yanına 1, 0, üstə gəl. Doğru cavabımız oldu, bax bu. Hansı bənddədir bu? C variantında. Doğru cavabımız oldu, onda C variantı. 11 də bundan eyni qaydada həll olunacaq. 12 nömrəli suala baxaq. 2 natural dədin cəmi 474-dür. Onlardan birinin axırıncı rəqəmi 1-dir. Əgər bu rəqəm silinərsə, ikinci ədəd alınır. 2 natural ədədin cəmi 474-dür. Onlardan birinin axırıncı rəqəmi 1-dir. Əgər bu rəqəm silinərsə, o birisi alınır. Deməli, birinin bir rəqəmi siləndə o biri alınırsa, deməli, o biri bundan bir rəqəm azdır. Və cəmi də 474-dür. Deməli, biri 3 rəqəmlidir, biri 2 rəqəmlidir. Çünki biri 2 rəqəmlidir, biri 1 rəqəmli ola bilməz. Cəmi 474 olmaz. Deməli, biri A, B, 1 imiş. Bu biri siləndə o birisi alınır. Biri siləndə nə alınır? A, B. O bir ədəd alınır. Bərabər 474. Gəlin tapaq bu ədədləri. Alt-alta toplamayla yazacağım, asan da olmaq üçün. Üstlərində xətti qoymuram, mürəkkəbliyi yaratmıram. Deməli, B-nin üstə bir gəlində 4 eləyibsə, deməli, B 3-dür. Bu B 3-dürsə, bu B də 3-dür. 3-lə də nəyi toplayanda 7 olar? 4-dür. Deməli, A 4-dür. Deməli, ədədin biri 431 imiş, o biri 43 imiş. Bu ədədlərin fərqini istəyir. 431 çıxılsın, 43. 8, 8, 3. 388. Doğru cavab C variantı. Baxaq, 13 nömrəli suala. Burada yer olmayacaq. Deməli, 13 nömrəli sualda 12 ilə eyni qaydada həll olunacaq. Baxaq, 14 nömrəli suala. Ardıcıl 100 natural ədəddən ən kiçik və ən böyüyünün cəmi 559-a bərabər olarsa, bu ədədlərdən ən kiçiyini tapın. Deməli, ardıcıl 100 natural ədəddən ən kiçik, yəni birincisinə x desək, bəs 100-cüsü nə olar? X üstə gəl 99. 100-cü ədəd, bunun üstə 99 gələndə alınacaq. Ardıcıl 100 natural ədədin ən kiçik, ən böyüyünün cəmi 559-dur. Məsələn, bu ardıcıl ədədlərimiz götürür 1. 100-cü nə gəlir? 1 üstə gəlir 99, 100. 100-cü ədəd gəlir. Bunların cəmi 559-a bərabərdir. X ilə x plus 99-un cəmi 559-a bərabərdir. Bu ədədlərdən ən kiçiyini tapın. Yəni, ən kiçik nədir? X. X-i tapın. Olur 2 x üstə gəl 99 bərabər 559. 2 x bərabər 559-dan 99 çıxanda 6, 4. 460. Elədir. X tərəfə baxın 460-ı 2-yə bölürük. 230. Ən kiçik ədəd 230. Doğru cavabdadır. C variantında. 12-də doğru cavab C. Onu da qeyd edeyim ki, bu 14-cü sualda yeni sual idi. Köhnə test toplusunda yox idi. 15 nömrəli suala baxaq. Ən böyük 4 rəqəmli natural ədədlə, ən böyük 2 rəqəmli natural ədədin fərqi, ən böyük 1 rəqəmli natural ədəddən neçə dəfə böyükdür? Ən böyük 4 rəqəmli natural ədəd hansıdır? 9999.
Ən böyük iki rəqəmli natural da hansıdır? 99. Yazıb bunların fərqi. Ən böyük 4 rəqəmlidən, ən böyük rəqəmlinin fərqini tapıram. Eləyir neçə? 9900. Bu fərq deyir, ən böyük bir rəqəmli ədəddən neçə dəfə böyüdür? Ən böyük bir rəqəmli ədəd hansıdır? 9. Bu 9900 9-dan neçə dəfə böyüdür? Ondan ötürü bunu bölürük 9-a. Ən böyük bir rəqəmli ədəd də 9-dur. Doğru cavab oldu 1100, yəni C variantı. Bu sual da yeni sualdır. 17 nömrəli suala baxırıq. Cəmi 2500 olan iki natural ədədin birinin sonuna 7 rəqəm əlavə edib, digərinin sonundan 6 rəqəm sildikdə alınan ədədlər bərabər olur. Həmin natural ədədin kiçiyinin rəqəmləri cəmini tapın. Deməli, iki ədədin birinin sonuna 7 yazıb, digərinin sonundan 6 rəqəm siləndə bərabər olursa, deməli, biri o birindən 2 rəqəm artıqdır. Və bunların da cəmi 2500 olursa, deməli, biri 4 rəqəmli ədəddir, biri 2 rəqəmli ədəddir. Baxın bura. Ədədim birini belə yazıram, birini belə yazıram. Niyə görə mən bunu belə yazdım? Çünki məsələnin şərtin ödüyür. Baxın bura, yazıb ki, birinin sonuna 7 yazıb, o birinin sonundan 6 sildiksə. Bax, buradan 6-nı silirəm, bunun da sonuna nə yazıram? 7. Görürsünüz, bərabərləşdi. Birinin sonundan 6 silib, birinə 7-sində bərabərləşdi. Demək ki, bu belə imiş. Bax, burada 6 imiş. Cəmi də nəyə bərabərdir? 2500-ə. 6-6-a yazaq. 2500. Deməli, bu neçədir? 4-dür. 0, 1 yadda. Bunun 10 eləmək üçün, deməli, A neçədir? 2-dir. 1 yadda, deməli, bu 4-dür. Əslində, biz B-ni burada da tapmışdıq. 4, A da 2-dir. Deməli, biri 2476-dır, o biri də 24-dür. Cəmi də olub nə? 2500. Soruşur ki, bizdən 17-də kiçiyinin rəqəmləri cəmi tabi. Kiçiyi hansıdır? 24. 24-ün rəqəmləri cəmi. Yəni, 2 üstə gəl 4. Doğru cavabımız oldu nə? 6. 17-də doğru cavab Y variantı. Sonra növbəti suala baxaq. 20 nömrəli suala baxaq. Deməli, AB üstə gəl 4B bərabər 18 olarsa, A-nın ala biləcəyi qiymətlərin sayını tapın. Və burada A ilə B-də nədir? Natural ədədir. Bu misal əlləmək üçün bərabərlikdən B-ni çıxardıram mötərizə xaricinə, sol tərəfdən. B-ni mötərizə xaricinə çıxanda qalır A üstə gəl 4, bərabərdir 18. Buradan bilirik ki, biz A plus 4 nə olmalıdır burada? 18-in bölənləri olmalıdır. A plus 4 nə olmalıdır? 18. 18-in bölənləri nədir? 1-dir. Başqa nədir 18-in bölənləri? 2-dir. 3-dür. 6-dır. 9-dur. Bir də neçədir? 18. A plus 4-ü 18-in bölənləri. Amma A natural ədəd olmalıdır. Bunların hər birindən A-nı tapırıq. Hansında naturaldırsa onu götürürük. Buradan A bərabərdir. Birdən 4 çıxırıq, mənfi 3-ə. Bu olmaz. Buradan A bərabərdir. 2-dən 4 çıxırıq, mənfi 2 olmaz. Buradan A bərabər 3-dən 4 çıxırıq, mənfi 1 olmaz. Buradan A bərabər 6-dan 4 çıxırıq, 2 olar. Buradan A bərabər 9-dan 4 çıxırıq, 5 olar. Buradan da A bərabər 18-dən 4 çıxırıq, 14. Doğru cavabımız oldu 14, 2 və 5. Görək, o bizdən nə soruşur? İndi də qiymətlərin sayını tapın 3 dənə. 2, 5, 14. 21 nömrəli suala baxaq. Mağazada kiçik, orta və böyük ölçülü akvariumlar var. Hər bir kiçik akvariumda 2, orta akvariumda 4, böyük akvariumda isə 6 balıq var. Bütün balıqların sayı 60 olarsa, mağazada ən çox neçə akvarium ola bilər? Deməli, mən burada kiçik akvariumların sayına x yazıram. Orta akvariumların sayına y yazıram. Böyük akvariumların sayına
Z yazıram. Və bilirik ki, burada X, Y, Z natural ədəd olmalıdır. Çünki əşyaların sayıdır. X sayda kiçik akvariumda neçə balıq olur? 2 vurulsun X. Y sayda orta akvariumda 4 vur Y. Çünki hər bir orta akvariumda 4 balıq var. Z sayda böyük akvariumda 6 balıq. 6 vurulsun Z. Bərabərdir cəmi 60. Yazır ki, ən çox neçə akvarium ola bilər deyəndə, mən çalışacağım ki, X-i ən çox götürüm, Y-lə Z-i ən az götürüm. Y-lə Z-i ən az necə götürə bilərəm? Y-i də bir götürərəm, Z-i də bir götürərəm, ən az. Sıfır götürmürəm, çünki yəni orta, kiçik və böyük akvariumlar var. 2x üstə gəl. Y-i 1 götürəndə 1 vur 4, 4 dənə balıq burada. Z-i 1 götürəndə 6 balıq burada, bərabər 60. 2x üstə gəl 10, bərabər 60. Buradan 2x bərabər 6. X oldu neçə? 25. Deməli, biz tapdıq ki, kiçik akvarium 25 dənədir. Orta akvariumu da 1 dənə götürdük. Böyük akvariumu da 1 dənə götürdük. Cəmi neçə akvarium oldu? 27 dənə akvarium oldu. Sonra 22 nömrəli suala baxaq. A vur B 23, B vur C 11 olarsa A, B, C cəmini tapın. Burada baxırıq ki, 23 ilə 11 sadə ədədlərdir. Deməli, onların vurublarından biri 1-dir. Hər ikisində iştirak edən dəyişən nədir? B. Deməli, B nədir? 1-dir. C neçədir? 11-dir. A neçədir? 23-dir. A 23, B 1, C de 11. Bu da neçə oldu? 35. 22 de doğru cevap 35. Bunlar eyni qayda ilə həll olunacaq. Seçmə yolu ilə tapılacaq hamısı. Baxaq, məsələn, burada neçəyə? 28-ə. Deməli, yazıb ki, A bərabərdir B bölü 5 bərabər 3C olarsa, ABC hasilinin ən kiçik qiymətini tapın. Bunların ən kiçik qiymətini tapmaq üçün mən belə bir iş görürüm. Bərabərliyin hər tərəfini vururam 5-ə. 5A bərabərdir. B bölü 5-i 5-ə vuranda B eləyir, 5-dir. 3C-ni də 5-ə vuranda 15C eləyir. Məxrəzdən azad olduq. Artıq buradan hesablamaq asandır. Mən burada B-yə 5 ilə 15-in əkobun götürməliyəm, ən kiçik deyirsə. B-ni götürürəm neçə? 15. 15 olmaq üçün A-nı neçə götürək? 3. 15 olmaq üçün C-ni neçə götürək? 1. Deməli, C oldu 1, B oldu 15, A da oldu 3. A vur, B vur, C-ni soruşur. O da nə eləyir? 45. Doğru cavab oldu, 45. Sonra 29 nömrəli suala baxaq. Deməli, 29 nədir? 2 rəqəmli ədədin əvvəlinə və sonuna 2 rəqəmi yazılarsa, alınan 4 rəqəmli ədəd verilən ədəddən 32 dəfə böyük olar. 2 rəqəmli ədəd götürürəm AB, əvvəlinə də 2 yazıram, sonuna da 2 yazıram. Yazır ki, bu AB-dən 32 dəfə böyükdür. Deməli, mən AB-ni 32-yə vursam, bərabər olacaq həmin bu ədədə. Bunların da açılışını yazıb 50 eləyirəm. 32 vurulsun. AB-nin açılışı necə idi? 10A üstə gəlib. Burada da 2-ni vururam 1000-ə, 2000, A-nı vururam 100-ə, 100-a, B-ni vururam 10-a, 10-B, üstə gəl 2, mötərizəni vuraq açıq, 320-A, üstə gəl 32-B, bərabərdir, 100-A, üstə gəl 10-B, üstə gəl 2002. Keçidirəm sola, 320-A-dan 100-A çıxanda 220-A, 32B-dən 10B çıxandı, 22B bərabərdir 2002-yə. Bunu da hər tərəfin nəyə bölək? 22-yə. Qalır burada 10A, üstə gəlib B. 2002-ni 22-yə böləndə, eləm ki, 1001-i 11-ə böllük, qalır 13 vur 7, yəni 91. 1001 elə bil ki, 7 vur 11 vur 13-dür. 11 gedəndə 13 ilə 7 qalır. Buradan da aydın məsələdir ki, A neçədir, B neçədir? A 9-dur, B 1-dir. Çünki 10A plus B nə deməkdir? A, B deməkdir. A, B 91-dirsə, A 9-dur, B 1-dir. Görək, bizdən nə soruşur? 29-da həmin iki rəqəmlədədir, tapın.
oldu 91. 30 da bundan eyni qaydada həll olunacaq. 31 nömrəli suala baxaq. Yazır 50 manat pulu olan Akif 3 manatdan ən çoxu neçə kitab ola bilər ki, onun qalan pulu 7 manatdan az olmasın. Deməli, bir kitab deyə x manatdır. Yox, bir kitab daha doğrusu qiymətini verib, kitabların sayı x-dir. Kitabların sayı olsun nə? X. Onda 3 manatdan x sayıda kitabın qiymətini eləyir 3x. Yerdə qalan pulu tapmaq üçün nə etməliyəm? 50-dən 3x-i çıxmalıyam. Yazıb ki, bu 7 manatdan az olmasın. Az olmasın nə deməkdir? Çox da ola bilər, bərabər də ola bilər. Bax, az olmasın bu deməkdir. Bunda həll eləyək. Mənfi 3x qalır burada. 50 keçirəcək. 7-dən 50 çıxanda nə edirmi? Hər tərəfi mənfiyə vuraq. Mənfiyə vuranda dəyişdə əksinə. Buradan da x kiçikdir. 43-ü 3-ə böləndə neçə tam düşür? 43-ün içində 3. 14 tam 3-də 1-dən az. X-in x-də natural ədəd olmalıdır. Çünki kitabların sayıdır. X ən çox hansı natural ədəd ola bilər? 14. Və yaxud belə, indi bərabərsiz isə mürəkkəb gəldisə, indi natural ədədlər mövzusundasınız. Belə seçmək olunan da düşünüb tapmaq olardı ki, 3 manatdan 14 kitab alsan, 42, 50-dən də 42 manat keçsə, yerdə nə qalar? 8 manat qalar, yəni 7 manatdan az olmaz. 32 də eyni qaydda həll olunacaq. 33 nömrəli suala baxaq. Deməli, yazıb 4x çıx 3 və 3y plus 2 qarşılıqlı sadə ədədlərdir. Verib bizə 22 vurulsun 4x çıx 3 bərabər 58 vurulsun 3y üstə gəl 2. Mən burada 4x çıx 3-ə 58, 3y plus 2-yə 22 desəm, bu bərabərlik doğru olar. Amma bu şərt ödənməz. Qarşılıqlı sadə də şərt ödənməz. Onda nə eləyək? Nə eləyək onda? 58-dən 22-ni ixtisar eləyək. 11 vurulsun 4x çıx 3, 29 vurulsun 3y üstə gəl 2. Amma indi fikir verin, bura 29, bura 11 deyə bilərəm. Çünki 29-dan 11 qarşılıqlı sadə ədədlərdir. Deməli, alındı. Nə alındı? 4x çıx 3 bərabər neçə? 29. 4x çıx 3 bərabər 29. Buradan x-i tapmaq üçün 29-un üstə 3 gəlib. 4-ə böləcəm, eləyir 8. 3y plus 2 bərabərdir 11. Buradan y-i tapmaq üçün 11-dən 2 çıxıram 9, 3-ə bölürəm 3. X 8, y 3. O da x vur y qasılığını soruşur. 8 vur 3 neçə eləyir? 24. 34 də 33 ilə eyni qaydada həll olunacaq. Növbəti bölməyə baxaq. Natural ədədlərin bölünmə əlamətləri qalıqlı bölmə. Birinci sual. Ədədi 17-yə böləndə natamam qismətdə 3, qalıqda 16 alınır. Bu ədədi tapın. Deməli, bölünəni tapmaq üçün natamam qisməti bölənə vurub, natamam qisməti bölünür, üstə qalıqı əlavə etmək lazımdır. Deməli, bölünəni tapmaq üçün nə edəcəksiniz? Böləni natamam qismətə vurub, üstə qalıqı əlavə edirsiniz. Deməli, mən 17-ni 3-ə vururam, üstə 16 əlavə edirəm. 17-ni 3-ə vuranda 51, üstə də 16 gələndə 67. Doğru cavab nə oldu? A variantı. 2 də eyni qaydada həll olunacaq. 3-cü sualda yazıb ədədlərdən hansı 18-ə bölünür? 18-ə bölünmə əlaməti nədir? Həm 2-yə, həm 9-a bölünən ədədlər 18-ə bölünür. 2-yə və 9-a bölünmək üçün cüt olmalıdır, çünki 2-yə bölünməlidir. Rəqəmləri cəmi də 9-a bölünməlidir. Buradan cüt ədədləri seçirik və onları yoxluyuruq, hansının rəqəmləri cəmi də 9-a bölünür. Məsələn, baxaq burada B variantı 7474. Cüt ədəddir, 2-yə bölünür. Görək, bu rəqəmləri cəmi 9-a bölünürmü?
10, 11, 21, 25. Bölünmür 9'a. Deməli bu cavab deyil. Sonra C variantı 47754. 2'ye bölünür, cüt ədəddir. Görək rəqəmləri cəmi 9'a bölünürmü? 14, 18. Bəli, bu rəqəmləri cəmin toplayanda 27 eləyir və bölünür. Deməli C variantı həm 2'ye bölünür, həm 9'a bölünür. Deməli 18'e bölünür. Doğru cavab C variantı. Sonra gəlir burada bölünmə əlamətləri. 6-cı suala baxaq. M bərabərdir 1 vur, 2 vur, 3 vur, 4 vur, 5 vur, 6 vur, 7, 8, 9, 10. Üstə gəl 8. Bu ədədir 15'e bölsək, qalıq nə qalar? Bax, buradakı bu gördüyünüz hasil 15'e bölünür. Niyə görə? Çünki burada 3 vur 5, 15 var. Soruşsa bu hasil 120'ye bölünür mü? Bəli, bölünür. Çünki baxın bura, 6'ını vuraram 2'yə. 12, 12'ni də vuraram 120. Deməli 12'ye də bölünür. Bax, hasil deməli vuruqlarından biri hansı ədəddirsə, həmin ədədə bölünür. Deməli bu vuruqlarından biri 15 ola bilər. Çünki burada nə var? 3 vur 5 var. Deməli 1-dən 10-a qədər ədədlərin hasili 15'e tam bölünür. Qalıq da nə qalır? 8. O 120-ni əlavə məlumat üçün dedim. Yəni 120-ə bölünməni, 180-ə bölünməni də elə tapa bilərsiniz. 1-dən 10-a qədər ədədlərin hasılı 15'e bölünür və qalıq qalır 8. Doğru cavab oldu 6-da D variantı. 7 də eyni qaydada həll olunacaq. Baxaq növbəti suala. Yazıb burada 8-ci sualda. 4, A, 5, B, 7. Bu ədəd 3-ə tam bölünür. Sonra yazıb ki, A plus B hansı ədəd ola bilməz? Cavablardan hansı ola bilməz? 3'ə bölünmə əlaməti nə edəcəkdir? Rəqəmlərinin cəmi 3'ə bölünürsə, bu ədəd 3'ə bölünür. Bu rəqəmlərin cəmini tapaq 4, 5, 7. Toplayanda nə eləyir? 16. Üstə gəl A plus B. Deməli, bu 3'ə bölünməsi üçün A plus B ilə 16'ını toplayanda cavab 3'ə bölünməlidir. Amma yazıb hansı ola bilməz? Deməli, biz elə bir cavab götürək ki, 3'ə bölünməsin. Çünki misalda bizdən 10 tələb edir. A bəndində yazıb 9. A plus B'nin yerinə 9 yazsam, 16'ın üstə 9 gələndə nə eləyir? 25. 25 bəli 3'ə bölünə bilməz. Deməli, bu ola bilməz. O da bizdən elə olmayanı axtarırdı. B bəndində məsələn yazıb 8'də 2. 16'ın üstə 2 gələndə 18 bölünər. 8 yazıb, 16'ın üstə 8 gəlsək, 24 eləyər, bölünər və s. O bölünməyən axtarırdı. Doğru cavab oldu A variantı. Sonra növbəti suallar burada bölünmə əlamətlərindən tapacaqsınız. Baxaq, 13 nömrəli suala. Biraz burada ola bilər, çətinlik çəkərsiniz. Yazıb ki, A ədədini 10'a böldükdə, natamam qismətdə C qalıqda 8 alınır. A ədədini bölürəm 10'a, alınır C. Qalıqda 8. Bölünəni tapmaq üçün nə etmək lazımdır? Böləni natamam qismətə vurub, üstə qalığı gəlmək lazımdır. A ədədini tapdım. İndi yazıb ki, bu A ədədini 5'ə böləndə alınan natamam qisməti tapın. 10C plus 8'i 5'ə böləndə görək natamam qismətdə nə qalır? Hissə-hissə biz məxrəcə bölə bilərik. 10C-ni ayrı, 5-i ayrı. 10C-ni 5'ə böləndə nə qalır? 2C. Bəs 8-i 5'ə böləndə natamam qismətdə nə qalır? 1 qalır. Qalıq da 3 qalır. Bizə natamam qismət lazım olduğuna görə 2C üstə gəl 1. Doğru cavab götürürəm. D variantı. Sonra 14 nömrəli suala baxaq. Yazıb A ədədini 8-ə bölündə qalıq 7 alınır. 2A üstə gəl 1 ədədini 8-ə bölündə qalıqı tapın. A ədədini 8-ə bölündə qalıqda 7 alınırsa, mən burada A ədədini 7-də götürə bilərəm. Üstünə 8 gəlib 15-də götürə bilərəm. Üstünə 8 gəlib 23-də götürə bilərəm və s. Ən asandı nədir elə? 7. Yazıb 2A plus 1-i 8-ə bölsək qalıq nə alınır? A-nın yerinə 7 yazıram. 2 vur 7 üstə gəl 1. Oldu neçə? 15. 15 ədədin 8-ə bölək və qalığı tapaq. Bir dəfə
qalıq da nə düşdü? 7. Doğru cavabımız B variantı. Bunlar da eyni qaydada davam eləyəcək. Sonra burada var 19 nömrəli sual. Deməli 19 nömrəli sualda 147776 vurulsun, 147773. Yazıb bu ədədi 7-yə bölsək, qalıq nə qalar? Deməli, belə toplamada, çıxmada, vurmada qalığı tapmaq üçün ayrı-ayrı qalıqları tapıb ədədlərin yerinə yazmaq olar. Mən nə edəcəm? 147776-nı 7-yə bölündə qalığı tapıb bunun yerinə yazacağım. Vurulsun 147773-ü 7-yə bölündə qalıq nə eləyirsə bura yazacağım. Baxın bura, 147776-nı mən belə yaza bilərəm. 147770 üstəgəl 6. Asanlıqla görə bilərik ki, bu ədəd 7-yə bölünür. Çünki 140.000-də 7-yə bölünür. 7770-də 7-yə bölünür. Qalıq nə qaldı? 6. Bu birisini də 147770 üstəgəl 3 yazıram. Bu ədəd 7-yə bölünür. Bununla belə ayıra bilərik. 140.000 üstəgəl 7.000 üstəgəl 700 üstəgəl 70 görsəmsi bölünür 7-yə. Qalıq qalır nə? 3. Deməli, burada qalıq qaldı 6, burada 3. 6-nı 3-ə vurduq 18. 7-yə böləndə qalıq 18 deyə bilərik. Xeyr, 7-yə böləndə qalıq 7-dən kiçik ədədlər olmalıdır. 6, 5, 4, 3, 2, 1, 0. Yəni, qalıq böləndən kiçik olmalıdır. 18 7-dən böyük olduğuna görə 18-i 7-yə bölüb bir də qalığı tapıram. 2 dəfə düşür, 14, qalıq da 4. 19-da doğru cavab oldu, 4, yəni B variantı. 20 də eyni qaydadadır, 21 nömrəli suala baxaq. Deməli, 7, x, 2, 3, y. Bunu yazıb ki, 5-ə böləndə qalıq 4 alınır. 5-ə böləndə qalığın 4 alınması üçün bunun sonuncu rəqəmi nə ola bilər? 4 ola bilər, bir də nə ola bilər? 9 ola bilər. Ya 4-dür, ya da 9. Yazıb həm nədəd 18-ə də tam bölünür. 18-ə bölünmə 2-yə və 9-a bölünməlidir. Bu ədəd 2-yə bölünər, tək ədəddir, bölünməz. Deməli, bu səhv variantıymış. Doğru variant budur. 2-yə bölünürsə, 9-a da bölünməlidir. Rəqəmlərinin cəmi 9-a bölünməlidir. Gəlin rəqəmlərini toplayaq. 7 üstəgəl 2, 9, üstəgəl 3, 12, üstəgəl 4, 16. Üstəgəl x. Bu 9-a bölünmək üçün x-a neçə verək? X-a 2 versəm nə olar? 18 və 9-a bölünər. Deməli, bizim ədədimiz neçə imiş? 2, 2, 34. 18-ə tam bölünür. 5-ə də böləndə qalıq 4 qalır. Bizdən x-y qalsını soruşur. X buradaydı, y burada. Yəni, 2 vur 4 bərabərdir 8. Sonra növbəti suallar da eyni qaydada həll olunacaq. Burada bir az çətin sual 25-dir. Gəlin 25-ə baxaq. 25-də yazıb ki, AB ədədin BA ədədinə böləndə natamam qismət bir qalıq 36 alınır. Bizdən soruşur ki, A-nın ala biləcəyi qiymətləri tapın. Deməli, biz bunu həll eləndə bir şey nəzərə almalıyıq. Qalıq böləndən kiçik olmalıdır, yəni 36 kiçik olmalıdır. Nədən? BA-dan və yaxud bölən qalıqdan böyük olmalıdır və yaxud BA böyük olmalıdır. Nədən? 36-dan. Əvvəl gəlin həll edək. Bölünəni tapmaq üçün böləni natamam qismətə vururuq. BA üstə gəlirik qalığı. Bunun açılışı necədir? 10A üstə gəl B. BA-nın açılışı necədir? 10B üstə gəl A. Keçirək sol tərəfə. A sola keçəndə 10A çıxar 9A. 10B sola keçəndə B çıx 10B çıx 9B bərabər 36. Hər tərəfini 9-a bölürəm. A çıx B bərabərdir 4. Fərqi 4 olan rəqəmləri seçməliyəm, amma A ilə B-ni 0 götürə bilmərəm, çünki qarşıda gəlirlər. 9 çıx 5, sonra 8 çıx 4, 7 çıx 3, 6 çıx 2, başqa nə götürə bilərəm? 5 çıx 1. İndi burada yoxlamalıyıq ki, BA 36-dan böyük olsun. Deməli, 9-la 5-i götürəndə
9 ilə 5-i götürəndə BA oldu nə? 59. Ola bilər. 8 ilə 4-ü götürəndə 48 ola bilər. 7 ilə 3-ü götürəndə 37 ola bilər. Amma 6 ilə 2-ni götürəndə 26. 26 36-dan böyük deyil. Deməli biz bunları seçə bilərik BA olaraq. Deməli BA olaraq biz nəyi seçdik? 59 BA olaraq bunu seçdik. A'nın yerine hansı ədədlər durdu? 9, 8, 7. A'nın yerine durdu 9, 8, 7. Bunların cəmini istəyir. 9, 8, 7-nin də cəmi eləyəcək neçə? 24. Sonra burada eyni qaydada gələcək suallar. Burada çətin sual. Baxaq 30 nömrəli suala. Deməli, AB ədədini 9-a böləndə qalıq 5 alınır. 9-a böləndə qalıq 5 alınan bir ədəd götürək. 16. Yoxsa yox. Nömrəli suala baxaq. Deməli, AB ədədin 9-a böləndə qalıq 5 alınır. 9-a böləndə qalıq 5 alınan neçə götürək iki rəqəm nədədir? 14. Sonra yazıb ki, ABC ədədi 9-a tam bölünürsə, C neçə olar? A-nı 1 götürdü, B-ni 4 elədi. 1, 4, C. Bu ədədin 9-a tam bölünməsi üçün C-ni neçə götürək? 1-lə 4-ü toplayanda neçə eləyir? 5. C-ni neçə götürək ki, 9-a tam bölünsün? Rəqəmləri cəmi 9-a bölünməlidir. C-ni götürürəm 4. Aydın oldu 144. Çünki rəqəmlərin cəmini toplayanda 9 olur və 9-a tam bölünür. Sonra 32 nömrəli suala baxaq. X böl Y bərabər 8, qalıq 3. Y böl Z bərabər 5, qalıq 6. Soruşur ki, bizdən X ədədinin son rəqəmini tapın. Nə edəcəm mən bundan ötürü? Buradan Y-i tapacağım. Y bərabərdir 5 vur Z üstəgəl 6. Yuxarıdan X-i tapacağım. X bərabər 8 vur Y üstəgəl 3. Sonra X-i tapmaq üçün, bax, bu Y-i gətirib burada qoyacağım yerinə. 8 vurulsun. Y-in yerinə nə yazıram? 5 Z üstəgəl 6. Bax, bu Y-i. Gətirib yuxarıda Y-in yerinə yazıram. 5Z üstəgəl 6. Üstəgəl 3. Bu da eləyir 40Z üstəgəl 48 üstəgəl 3. 40Z üstəgəl 51. 40-ı Z-ə vuranda axırı nə eləyir? 0. 51-in də sonuncu rəqəmi nədir? 1. 0-dan 1-i toplayanda nə eləyəcək? 1. Deməli, sonuncu rəqəm oldu 1. 35 nömrəli suala baxaq. N ədədini M kubuna böləndə natamam qismədir ki, qalıq 31 alınır. Bizdən soruşur ki, N-in ən kiçik qiymətini tapın. Gəlin, əvvəl buradan N-i tapaq. N-i tapmaq üçün 2-ni vuracam M kubuna, üstə gələcəm nə? 31. Amma bir şey nəzərə alaq ki, qalıq böləndən kiçik olmalıdır. Yəni, böləm böyük olmalıdır 31-dən. M kubu böyük olmalıdır 31-dən. M kub 31-dən böyüdürsə, M-i ən kiçik neçə götürə bilərsiniz? M-i ən kiçik götürə bilərsiniz 4. Çünki 4-ün kubu 31-dən böyüdür, yəni 64. Amma 3-ün kubunu götürsə 27, 31-dən böyük olmaz. Deməli, M-in ən kiçik qiymətini 4 tapdıq, gətirib qoyaq yerinə hesablayaq. 2 vur 4-ün kubu, üstəgəl 31. 4-ün kubu 64, 2-yə vuranda 128, üstəgəl 31. 128, üstə 31 gələndə 159. Doğru cavab oldu, 159. 36 nömrəli suala baxaq. Deməli, yazıb ki, bu 5 rəqəmli ədədi və bu 4 rəqəmli ədədi 4-ə böləndə qalıq 3 alınır. 4-ə böldükdə qalıq 3 alınır.
Bizden soruşur ki, A plus B bölünsün, C plus D'nin ən böyük qiymətini tapın. Yadınızda qalsın, kəsrin böyük qiymətini tapmaq için surətin böyük qiymətini tapmaq lazımdır. Məxrəcin kiçik qiymətini, çünki məxrəc kiçildikcə də kəsrin qiyməti nə olur? Böyüyür. İndi gəlin burada A ilə B'ni elə rəqəmlər götürək ki, 4-ə böləndə qalıq 3 olsun və ən böyük olsun. Onda mən nə götürə bilərəm burada? 96 bilirik ki, 4-ə bölünür. Onda 99 götürə bilərəm. 99-u 4-ə böləndə nə olur? Qalıq 3 qalır. 9, 9 götürdük. İndi C ilə D-nin cəmi kiçik olmaq üçün neçə götürək ki, 4-ə böləndə qalıq 3 qalsın. 4-ə böləndə qalıq 3 qalmaq üçün bunların hər ikisini nə götürə bilərəm? 1, 1 götürə bilərəm. 11. 11-i də 4-ə böləndə qalıq nə qalır? 11-i 4-ə böləndə qalıq 3 qalır. Bəli. Yəni, rəqəmləri cəmi ən kiçik olmaq üçün belə götürdü. Birdən düşünək ki, niyə son 2 rəqəm? Çünki 4-ə bölünmə əlaməti necədir? Son 2 rəqəmi 4-ə bölünən ədəd 4-ə bölünür. Qalıq da tabanda həmişə bölünmə əlamətlərinin köməyi ilə yazırıq. 9-un üstə 9 yanında 18, 1-in də üstə 18-i 2-yə böləndə oldu neçə? 9. Doğru cavabımız oldu. 9. 37 də bundan eyni qaydada həll olunacaq. Bu bölmə haqqında da bu qədər.